встать на колени, попросить прощения у народа. Если было бы у них достоинство, может и застрелиться. İrəvanda Rusiyalı jurnalistlər üçün keçirdiyi mətbuat konfransında Ermənistanın sabiq prezidenti Robert Köçəryan bəyan edib ki, hazırki hakimiyyət xalq qarşısında diz çökməli, üzr istəməlidir. Şərəfləri varsa özlərini güllə ilə vurmalıdırlar. Ermənilərin vaxtı ilə şərəfsiz Köçəryan adlandırdıqları Robert indi şərəfdən danışır. Bəşəriyyətə, insanlığa qarşı törədilən cinayətlər heç vaxt unudulmur, tarixə yazılır. Əli Azərbaycan xalqının qanına batan, uşaq cəlladı olan Ermənistanın sabiq prezidenti Robert Köçəryanın cinayətləri də məhz bu qəbildəndir. O həm də öz xalqının qatilidir. Köçəryan Sarkisyan rejimi Ermənistanı fəlakətə, köləliyə sürüklədi. 3 il bundan əvvəl o meydanlara, küçələrə çıxan xalq onlara qarşı, Qarabağ klanına qarşı, Sarkisyan Köçəryan xuntasına qarşı çıxış eləyib və onları siyasi səhnədən rədd eləyib. Və onu yaddan çıxarmasın. Bugün Köçəryan yenidən siyasi arenaya qayıtmağa cəhd edir. Müxtəlif bəyanatlarla çıxış edir, kütləvi informasiya vasitələrinə müsahibələr verir. Bir sözlə, qoca qatil öz xalqını dırnaqarası manipulyasiya etməyə çalışır. Revanş şuarı altında nəyə nail olmaq istəyir? Yenə gəlib Şuşanı, Füzulini, Ağdamı götürmək istəyir. Bacara bilsə, gəlsin götürsün. Amma yaddan çıxarmasın ki, bizim dəmir yumruğumuz həməşə onun başının üstündə mövcuddur, var. Robert Köçəryan və Ermənistanda revanşizm motivasiyasında olanlar Azərbaycanın dəmir yumruğunu unutmamalıdır. Prezident İlham Əliyevin bu sözləri hələ uzun illər onların yaddaşından silinməyəcək. Biz Köçəryan, Sarkisyan ordusunu məhv etdik. Onlar bu dəfə qorxaqcasına heç burunlarını soxa bilmədilər Dağlı Qarabağ ərazisinə. Hanı sizin bəs qəhrəmanlığınız? Döşünə vurmuşsunuz dırnaqarası saxta qəhrəman ordinlərini. Çıxardın atın eşiyə o dəmir dümürləri. Sizi biz məqlub eləmişik. Azərbaycan prezidentinin bu sözləri cinayətkar cütlüyün kabusuna çevrilib. Ermənistana diz çökdürən o dəmir yumruq yerindədir. Bu həmən yumruqdur ki, dırnaqarası keçirməz Ohanyan səddini darmadağın edərək Köçəryan Sarkisyan ordusunu məhv etdi. Köçəryanla Sarkisyan artıq vurulmuş bir figurlardır. Elə Ermənistanı bu vəziyyətə salan da həmin bu cütlükdür. Ermənistan boğulur, səfalət vəziyyətdədir, dalana dirənən bir ölkədir. Azərbaycanın qələbəsi Robert Köçəryanın dırnaqarası keçmiş şanlı tarixi üzərindən böyük bir xətt çəkib və o bunu həzm edə bilmir. Ekspertlərin fikrincə, Köçəryan gəncliyindən 2020-ci ilin sentyabrın 27-sinə qədər nəyin uğrunda mübarizə aparmışdısa, Azərbaycan ordusu erməni qatilinin bütün bu dırnaqarası mübarizəsini sıfırladı. Azərbaycanın dəmir yumruğu Köçəryan və onun kimilərin kabusuna çevrildi.